Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Liviyanın keçmiş lideri Muammer Qəddafi ölməyib və hazırda ölkəsində gizli şəkildə mübarizəsini davam etdirir. Türkistan Az Rusiyan Todai telekanalına istinadən verdiyi xəbərə görə, bu barədə sensasiyalı məlumatı vaxtilə Qəddafinin can güdəni olmuş keçmiş zabit Ayşən Fitori verib. Cənab Fitori deyib ki, öldürülən adam əslində onun qohumudur. Qəddafini sirtədə öldürmüşdülər, eləmi? Amma mən sizə deyirəm ki, o ümumiyyətlə sirtəyə getməyib. Ora lider tərəfindən oxşarı olan Həmid Əbu Minyar gedib. Bu iz azdırmaq üçün edildi. O vaxt liderin Bəni Vəlid şəhərinə getdi və sonradan oradan da ayrıldı deyib Ayşə Əl-Fitori. Axır dıd analizi götürülmüşdü, cəsədin məhz Qəddafiyə aid olduğu bildirilmişdi. Cənab Fitori deyib ki, DNT məsələsi dünya ictimaiyyətinin fikrini azdırmaq üçün idi. Nəticələr həqiqi deyildi. Baxın, BMT əgər DNT analizi götürmüşdüsə, niyə indiyədək bu yönümdə rəsmi qərarını elan etməyib? Yaxud da niyə cəsəd təslim olunmadı? Tarix hər şeyi özü üzə çıxaracaq, Qəddafinin can güdəni deyib.